Bak burada hesabını götür bura. Bak. Bu koca ağacı bilmirəm, indiyəcəm. Bak orada, bak orada Fatma xalanın evi idi. Bu qoz bilmirəm. Əmir dayıcının bağına düşürdü yoxsa Fatma xalanı. Biraz burada qoz o vaxtı yox idi, nağdı bilirəm. Bəlkə sonradan böyük bu tut. Burada rəhmətli Əmir dayıcının evinin yeridir. Bu, bura onların həyətidir. Bu tut ağaçları vardı, navesin yanında. Burada da bu armudda oxşayır, almıyor, oxşayır nə bu ağaçdır. Bax belə, buralarda nə bilir. Evin yeri, bu evin Fatma xala gələ tərəf bir arxada tut ağacı vardı, hələ də qalır, balaca olsa da. Evin yeri bax bura düşürdü. 100% bura düşürdü. Bu da evin bölünə. Burada tölə mölə nar ağacı vardı, həyətdə malzat yatırdan da. Bax onlardır, bu evin yeri. Bu cığırdakı elə həmin qədimdən qalan cığırı, buradan çıxırdılar yola. Bax həmin yerdir. Bu da otayda çəpərin qırağında bir qoz ağacı, gilastı qoz nədi var idi. Bu vaxt kinara doxşuyur ya bu. O biraz bir pillə dırmaşıb, biraz düz gedib, bir də. Hə, burada nədə o çaylağa düşür, ay çaylaq dolub məni qınama. Evin yeri. Bu da evin arxasında bir dənə, bu əncirdir, qozdur bu, qozdur. Qozdur. Hə, nardır evin arxasında. O da əncir var idi. Bir də şey, baş görüm. O da çıxırdın istəyənkiyə tərəf, evin arxası ilə. Həmin cığır olduğu kimi qalır. Bu da körpüdür. Körpünün üstündə arx. Biz belə, istəyənka buradaydı. Onu da söktülər. Soxdular gözlərinə ayıb olmasın. Bax, bu evin arxasıdır. Gəbəri. Bax, burada Əmir dayıcının evi, həyəti. Baxçası. Ondan da o yana, o tut var. Hə, bax, bura Əmir dayıcının evidir. Bu ağacın ortasında evin tikilisidir. Bu əncir ağacıdır. O tut ağacıdır. Bura, hə, bura... Bura Fatma xala gilin evi idi, bura tövləsi idi, bu iki ağaç düşür Fatma xalanın həyətinə. Bir də Fatma xalanın krantın ağzında bir haça tut ağacı vardı, bax odur bu. Odur bu. Hə. Bax burada Fatma xalanın düz evi idi. Bu da həyətində krant vardı, onun dibində olan haçalı tut ağacı. Buradan belə bizim həyəti idi. Balaca babamın həyəti. Ta həyət. Bu qoz ağacı da, qoz ağacıdır bu, bax bu. Bu qoz ağacı da, bu da elə bir dörd divar evin bünövrəsinin, evin tikilisinin içində bitib. Bax, ev buradaydı. Ev burada belə. Bura həyətimiz, orada üzərinə bağ gedirdi. Bu evin arxasından da burada. Bax, eminli bu deyə, burada tikili. Burada da rəhmətli Sərdar Dağgilin evinin yeridir. Onların qapıları, bacaları. Bu da onların evinin qabağında bizə tərəf. Bu əncir də bizim evin yerində idi. Arxasında tindi idi. Əncir ağacı əyilib. Hə bu da isə Zərgül xala gəlir. Rəhmətli Sərdar dayıgilin evinin qabağında idi bağa tərəf. Gəlirdi bax belə. İndi biraz traktor zad arxı qazı töküb. Bu pilləkən yeri bax. Sərdar dayıgilin pilləkəninin yeri beton pilləkənləri vardı. İndi bax bir buradır. Belə qalıb. Burada onların körpülərin betonu aparıblar. Yerinə bu dəmir qoyublar. Ermənilər o yana bu yana keçməlidir. Sərdar dayıgilin tövlələri zadı, onda otayı o tut ağacı görür ki, bax bu ağac. Bu ağacın otayı da Köçər dayıgilin evi idi. Bax belə. O görkəndə məktəbdir, bax orada məktəbin binasıdır. Daha arxa. Buradan çıxanda, arxı qaşaq təmizləyiblər, traktorundan zadına su gedir. Burada da, bax burada da. Burada da, bax bir de burada, iminli burada. Meyrəm xalanın evinin yeri idi, bax bura. İndi daşı evi uçurdub, bu yerini kürüyüblər bura. Həmin bu yerdə də səfər maşını saxlayırdı, nə bilim, kərməzad yığardılar, eləyərlər o yerdə. Bu yer Meryem xalanın həyətidir. Gəlir, bax, bu görünən ağaçda. Bu mağazində, belə mağazin nədir? Bu ağaçda, görünən bu ağaçda. Knyaz dayının mağazinliyin, sonra Reyhandan, Heyrandan, şey, Saadət işlədi mağazin, kənd mağazini. Düz onun pilləkənin ağzındaydı. Bir de yuxarıda. Yuxarıda da Paşayev Söyünün evidir. Bu da Gülahanım nənəmin evidir. Yəni nənəmin anasının evi, ata evidir daha doğrusu. Sonralar vermişlər Mələkəgil, Cavadgil qalırdı o evdir.
Ha burada. Bunun da bir önünde burada məişət evi vardı. Buradan da bak burada indi yoktu, düzdü. Bak buradan da yoktu. Buradan pilləkən vardı. Pilləkən keçirdiyi düz bizim həyətə. Həmin axdı, biraz da genəldi təmizliklər qəşəyə. Vannanı qoyub lökkə kimi üzürdü o yan bu yan. Burada da var idi stayanka, stanovka, kəndin stayankası. Hə, şeylədi. Burada kəndin aralığı vardı da. Burada kəndin aralığı. İndi qaraj eləyiblər, texnika turaqdır, muraqdır. Hamısı oturur. Belə kənd. Köhnə kənd. Bura gələndə, burada duranda, sağa sola baxanda bilirsən ki, ağaldasan. Yerdə qalanı yox, heç nə hiss eləmirsən.